Sabah Brüsel'de növbəti dəfə Azərbaycan və Ermənistan lideri arasında görüş keçiriləcək. Təkbə-tək görüşdən söhbət gedir. Hansısa sənəd üzərində imzalı qərarın veriləcəyini deməyə əsas verən faktlar var mı bizim əlimizdə və ya gedişat nə göstərir? Əslində biz nəyi indi qeyd edə bilərik ki, Brüsel Avropa İttifaqının bizə verdiyi yaxşı mənada meydan hamıya sərf eləyir. Həm Azərbaycana, həm Ermənistana, həm də ki, bu prosesdə iştirak eləyən Rusiyaya və Türkiyəyə. Yəni, bu danışıqların neytral, belə deyə, bir nöqtədə aparılması vacib idi və bu neytral nöqtəni Brüsel oynaya bilər. Amma hansısa sənətin imzalanmasını gözləmək mən bilən hələ tez olar. Ola bilər səhv. Fikirləşirəm, hələ ki, müzakirələr gedir və biz görürük ki, bu vəziyyət necə gərginləşir? Yəni, bu görüş əsnasında erməni tərəfinin, o qanunsuz silahlı qüvvələrin provokasiyaları çoxalır Qarabağda və yaxud sərhəddə. Sözsüz ki, erməni tərəfi dırnaq arası hazırlaşır və indi Kaliforniyada mən işlədiyimə görə uzun müddətli miting başlayıb Glendale-da. Bilirsiniz ki, bu ermənilərin çox yaşadığı bir şəhərdir. Yəni, istər Amerika ictimaiyyətinə, kongresinə, senatına, mətbuatına diqqət ayırmaq istəyirlər, yəni diqqətini cəlb eləmək istəyirlər və güya ki, Azərbaycan qanunsuz olaraq Fərrux istiqamətində, yəni Qarabağda, Ağdərə, Ağdam istiqamətində, Xocalı istiqamətində güya qanunsuz əməliyyatlar keçirdi və buna bir don geyindirərək o dırnaq arası dünya öz ənənəvi dəstəyini almaq istəyirlər, istər Avropa, istər Qərb təşkilatlarından. Deməli, burada ikili oyun gedir və heç də əsas məqsəd sülhə yaxın olmaq deyil. Rizvan bəy, düz Azərbaycanın şərtləri masadadır və hər kəsə məlumdur. Azərbaycanın təklifləri daha doğrusu. Və indi maraqlıdır ki, Ermənistan tərəfi bunlarla hansı məqamda razılaşacaq? İndi diqqətlər yönəlib sabahki görüşə. Digər bir istiqamət də ondan ibarətdir ki, Azərbaycanın digər yəni, məsələlərdə də fikirləri var, xüsusilə də Ermənistanın daşıdığı öhdəliklər. Məsələn, itkin düşən şəxslərlə bağlı 1-ci Qarabağ müharibəsində də itkin düşən şəxslərdən söhbət gedir. Məlumatlar Azərbaycana təhvil verilməlidir, təqdim edilməlidir. Bir digər məsələ isə kütləvi məzarlıqlarla bağlıdır, minalanmış ərazilərlə bağlıdır, bu xəritələr təqdim edilməlidir. Bu kontekstdə hansı adım atıla bilərmi? Məsələn, dünən biz xəbərini verdik, 1-ci Qarabağ müharibəsindən əlaqədar Ermənistan tərəfindən 100 nəfərə aid olması ehtimal edilən meyid qalıqları verilib. İndi bu proseslərin daha da sürətləndirilməsinin biz şahidi ola bilərik mi? Bilirsiniz mi, bu humanitar məsələlərdir və sülh sənətinin imzalanmasına ola bilər, hansı zəmin yarada bilər, pozitiv bir fon yarada bilər. Amma ümumiyyətcə, mənim heç güvənim yoxdur ki, bu danışıqlarda, sırf bu mərhələdə erməni tərəfi hansı ciddi addım atacaq. Və burada problem tək rəsmi İrəvan deyil. Yenə də deyirəm, burada maraqlı tərəflər çoxdur. Dediyim kimi, xarici erməni diasporası öz oyununu oynayır və heç də maraqlı deyil ki, sülh imzalansın və Ermənistan belə deyək, bu problemdən qurtulsun. İkinci maraqlı tərəf biz görürük ki, Qarabağda o separatçı rəhbərlər yenə də mitinglərə başlayıblar və bu günləri onların qondarma milli şurası, güya ki, parlamenti toplanacaq birazdan və imzalanma prosesi, sənəd güya ki, imza toplanma prosesi gedir Qarabağda yaşayan ermənilər arasında. Güya ki, axşama tərəf bu sənəd hazırlanından sonra sabah biri günü Avropa və başqa qərb təşkilatlarına təqdim olunacaq. Deməli, Paşinyan bir qırağa, dediyim kimi burada başqa maraq qrupları var və bu maraq qrupları xaricdən idarə olunur. Bu vəziyyətdə ola bilər, söz demişkən, hansısa humanitar addımlar atıla bilər, meyitlərin qalıqları qayıda bilər. Amma daha ciddi mən gözləyirəm ki, burada biz əfsuslar olsun ənənəvi olaraq erməni siparatçılığına dəstək verən xarici qüvvələrin aktivliyini müşahidə edəcəyik və bunlar əlindən gələn edəcək ki, bir negativ fon yaransın və danışıqlar haqda yox, güya ki, Qarabağda hansısa proseslər haqda dünya mətbuatı yazsın danışıq.
Deməli, mən belə başa düşdüm ki, birinci o xaricdən erməni separatçılarını dəstəkləyən, onlara həvəs verən o qüvvələri sakitləşdirməli. Bunun üçün hansı diplomatik addımların atılması məsləhət görülür indiki geosiyasi vəziyyətdə? Burada diplomatiya məsələsi deyil, burada lobbingdir və heç hələ 70-100 ildən çoxdur erməni lobbiçiliyi var. İstər Amerikanın senatında, kongresində, istər dövlət departamentində, istər Avropa ölkələrində, yəni bu bir günün, iki günün məsələsi deyil. Sadəcə olaraq bu maraqlı qüvvələrin niyyəti elə bu Qarabağ münaqişəsini yaratmaq idi 80-ci illərdə və o dönəmdən bugünə heç bir şey dəyişməyib. Həmin maraqlı qüvvələr, erməni lobbiçiliyin fəaliyyəti və ortada verilən pullar və məbləqlər, sözsüz ki, Avropa və Qərb siyasətçiləri və mətbuat sevdiyinə görə erməniyə dəstək vermir erməni separatçılığına. Yəni, bu uzun prosesdir. Sadəcə olaraq biz bir də bunu görəcəyik və əslində biz bunu çalışaq indidən Avropa və yaxud Qərb mediasında indidən bu haqda məqalələr və analitik bir qısa məzmunlu bir xəbərlər verək ki, bax, bu belə də baş verəcək.